Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, bu günləri bir məqama toxunmaq istəyirəm. Bu yəqin ki, bütün ailələrdə olunan bir söhbətdir. İki gündə Azərbaycan Respublikasında səfərbərlik elan edilib. Gözəl, biz torpağımızı almaq üçün bu səfərbərlik doğrudan da çoxdan olmalıdır. Amma görən bu səfərbərlik tək kasıbın balasına mı, kasıblara mı aiddir? Niyə görə bu nazirləri, niyə görə bu məmurları, niyə görə İlham Əliyev Səhənin oğluva aiddir, Heydar aiddir səfərbərliyi? Niyə görə deputatların ballarına aidiyyatı yoxdur bu səfərbərliyi? Niyə görə? Qoy bir dəfə də sizin evinizə düşünlər, gətirib bayraq versinlər də, vətən başın sağ olsun, atasına düşünlər, atası da nazirin uzağı, oğlun doğrudan da getdi Qarabağ yolunda şəhid oldu. Niyə görə bu ancaq kasıblara, niyə bu kasıbın balasına, niyə görə bu belə çıxır da yiyəsizlərə bu şamil olunur, bu bayraq verilməyə, bu böyük fəxirdir. Siz heç o təmiz şəhid olub bayraq almağa da layiq valideynləri döyürsünüz. Niyə eləmirsiniz? İlham Əliyev, prezident sən səfərbəri eləmirsən də, sənin oğlun birinci olmalıdır qabaqda və dalıca-dalıca bütün nazirlərin, bütün deputatların balası olmalıdır. Yoxsa elə vətən başın sağ olsun, gətirdiniz yazıq cavan ailəyə, cavan ərinin cənazəsini və yaxud yazıq ailəyə cavan balasının, 18 yaşında balasının cənazəsi verdiniz, bir dənə bayrağı verdiniz, çıxdınız, danışdınız, vətən, başın sağ olsun, sağ ol ata, yaxşı oğul böyütdün. Niyə sizinkilərə demirlər, niyə nazirlərə, niyə bütün tutmuş, istəyir bu, bütün güc strukturalından tutmuş, bütün qurumların nazirlərinin bir dəfə demirsiniz, vətən, başın sağ olsun, Allah oğluna rəhmət eləsin, şəhid oldu, niyə? Bizim ballar sizin ballardan əskiydi mi? Biriniz Gürcistandan, biriniz mən nə bilim, aeroportdan, biriniz gəmiylə bütün ballarınızı qaçırdırsınız. Niyə görə? Ancaq sizin balalara şamildir də, ciplər, Mercedeslər, Bentinlər, Yaqarlar şəhərdə sürmək. Kasıb olmaz. Nə danışırsınız? Kasıbın balası gedib şəhid olmalıdır. Sizin qarnı yekə balalarınız, hegemon balalarınız amma ciplərdə gəzməlidir. Bundan danışın da. Nə qədər belə olacaq? Deyərsiniz ki, sən niyə orada oturmuşsan, Maksud, sən niyə gedmirsən, İlham Əliyev, çıx orada bir dəmə fərman verginən ki, bu mühacir həyatında olan oğlanlar, əfəli iləmsisi, doğrudan da gəlirik Azərbaycana, bizi qandallayıb ömürlük həbs eləmişsiniz, gəlirik Azərbaycana, bircə saat vaxt ver, gedək balalarımızdan görüşək, bircə saatdan sonra avtobusdan da bizi apar gidən Qarabağa, gör biz necə vuruşuruq orada. Necə olacaq bu? Bəlkə səhv danışıram. Sizin balalar baladır, biz ananasıq. Bizim balalar ananasdır, kartoşkadır. Niyə? Niyə? Cavab verdə. Hansı şəhidə hörmət qoymuşsunuz siz? 40 gün. 40 gündən sonra heç bir şəhidə hörmət qoymamışsınız. Yaddan çıxıb gedib. 90-cı ildən bilin nə qədər şəhidlərimiz, bizim şəhidimiz var bu dünyadan köçüblər. Hansına hörmət eləmişsiniz? Bir ikisində yalanla Raqib Pakazuqa çıxıb televizorda, o da görmüşsünüz də, mən o biri verişdə də bunu görmüşsünüz ki, gəlir aylarla, həftələrlə, illərlə yanıb prezident aparatının qabağında ev verirsiniz, ev verəndə də bütün kameralarla çəkirsiniz. Yerdə də bu, biz üçün şəhidimizin sayını bilmirik, nə qədər şəhid vermişik. Zakir Həsanov, qoy sənin oğlun gəlsin, çıxsın ön cəhbəyə. O, necə biri var, polkovnikin, orada gəlir, danışır, danışır, atasını qucaqlayır, bayrağı ver, vətən sağ olsun, gələ, qoy sənə də oğlu da vəfədisinlər də vətən sağ olsun. Səməd Qurbanov, İlham Əliyev, sənin kökənin, o birisi də Emin Ağaları, uşaqları var, kökənindir, qoy gəlsinlər də, qoy gəl, biri pomidorla, Hövsanın, bütün Türkiyənin pomidor monopolisini əlinə alıb, qoy gedib orada şəhid olsun, gətirsinlər, desinlər ki, Arzu xanım, başın sağ olsun, vətən sağ olsun, həyat yoldaşın cavan şəhid oldu. Niyə gedmirlər? Niyə? Yenə yalan danışıram. Və yaxud Emin Ağalarov yayda bütün irbisi eləyib, bütün xristiyanları yığıb orada jara şov yaradırsan. Gəl, get, şəhid oldu. Azərbaycanlı balası dövsən, Azərbaycanın torpağıdır da. Şəhid ol gilən, gətirib Leylanın qabağına qoysunlar ki, başın sağ olsun, uşaqlarımın atasıdır. Yoxsa bu çağırırsınız, ona bütün cavan atası şəhid olub balasına bayrağı verirsiniz. Bir dənə o kasıba şamildir bu, vətən başın sağ olsun. Səhv danışıram. Deyinən ki, səhv danışırsan. Başdır indi bu komet yazan trollar ki,
təhqir eləyin məni. Əgər İlham Əliyev bu günləri sərəncam versə ki, mühacirdə olanları əf eləyirəm, işim yoxdur. Mən öz payıma deyirəm ha. Mən günü bu gün gəlib ora Qarabağa getməsəm, bircə saat vaxt istəyirəm ki, nə olar ki, balamla görüşüm. Mən şərəfsizəm. Düz danışan həmsə siz qaçıb qovmuşsa Azərbaycandan düz danışanları. Belə səfərbəllik olmur İlham Əliyev. Səfərbəllik hamı üçündür. Bütün nazir balları üçündür. Necə 41-45-də evdə hansı 18 yaşından yuxarı həddi bulğa çatanlar var idi ya. Sənin oğlun başda gedməlidir. Mənim oğlum sənin oğlunun arxasınca gedməlidir. Sağ olun əziz izləyicilər.